Olmazsa olmazdan şok itiraflar. Çınar'a boyanla çıktı. Gayet dedi ki... Yer yerinden oynayacak. O Frank'ın benim gözümün kabağına hepsi bak. Ölsem de yadımdan çıkmaz. Onun Çınar'ı ile bağlı dedikleri alemi birbirine katacak. Rengürüfü kahkara olup. Çınar'a öldürülüp... Bu ne maça? Çınar'ı ile bağlı. Yoksa intihar edip... Çağın alınan olup. Zenuber tümenden iki uşağı necə çıxarıb? 6 ildir o uşaqları özüm saxlamışam. Həmin gəlin hansı faktlarla studiyaya gələcək? Tükürpədici olay. Bu məsələ haqqında heç nə danışmaq istəmirəm. Xəstəxanaya yerləşdirilən gəncin fəryadı. Qaynana kürəkəninin üzünü necə yandırdı? Az sonra sən axtarıram da. Olmazdan şok itiraflar. Çınar'a boyandan çıktı. Gayet dedi ki... Yer yerinden oynayacak. O Frank'ın benim gözümün kabağına hepsi bak. Ölsem de yadımdan çıkmaz. Onun Çınar'ı ile bağlı dedikleri alemi birbirine katacak. Rengürüfü kahkara olup. Çınar'a öldürülüp... Bu ne maça? Çınar'ı ile bağlı. Yoksa intihar edip... Çağın alınan olup. Az sonra sen aktarıram da. Hoş gördük. Necəsiniz? Yenə də insan. Çox sağ olun. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox minnətdaram. Hər gün, hər saat, hər saniyə sizin üçün darıxıram. Bax, budur sevgi, budur reyting, budur inan, budur etibar. Çox təşəkkür edirəm ki, inanırsınız, etibar edirsiniz, gəlirsiniz. Və sizin mesajlarınızı oxuduqca, o sevgi mesajlarınızı oxuduqca daha da böyük enerji alıram. Dünənləri gecə düz 3 saatımı səhər yaxın saat 4-ə qədər sizin mesajlarınıza sərf etdim. Təbii ki, sənlər də var. Ay, xoş gedəm xanım, biz qeydiyyatdayıq, biz bir cavab yazın. Bütün, inanın mənə ki, dünən təkcə verilişdən sonra gələn mesajların sizə sayını deyirəm, 3800. Hələ bu bir telefonumuza gələn mesajdır. Mən hər gün bunların hamısına əgər oxuyub cavab yazsam, onda gərək mən işləməyim. Ona görə mümkün qədər, yəni siz yazdıqsa qeydiyyata düşürsünüz. Hansılar ki, çox önəmlidir, yəni çox önəmli yox, dərhal reaksiya vermək lazımdır. Onları da mən dəvət edirəm studiyaya. Necə ki, bugün Sahilə ananı mən dəvət etmişəm. Göz yaşlarıyla, sizin göz yaşlarıyla mesajınızı oxudum, ağladım. Bir dəqiqəlik sizin yerinizi alacağım. Göz yaşlarıyla bu gecə bu ananın mesajını dinləmişəm. Eşidəcəyiniz xəbər sizləri də şok edəcəkdir. Necə ki, mən gecə o saatda şok olub ağlamışdım. Düşünürdüm ki, mənim əgər oğlumun başına bu iş gəlsə, mən neyin yərdim? Danışın, Sahilə xanım. Danış, hadisə necə olub? Övladının başına nə gəlib? Danış, hər kəs eşitsin. Öyümdə oturmağa qoymadılar, sərqurmanım. Kim qoymadı? Oğlunun həyat yoldaşı? Eşyabı yoldaşı da öyle, nə deyim mən? Hər nə isə. Hər nə isə. Bakıda dili öy almışıq. Bir saniyə, mən qısaca özəti verim də. Ananın, oğlunun, Sahilə xanımın oğlunun qaynanası gecə kürəkəni yatarkən evə girib üzünə kislata töküb. Bildiniz mi? Üzünə yox, ölürüm yox. Yatan yerdə açıb, bədənini yandırıbdı, boynundan. Bütün bədənini? Bütün bədənini. Qalanını da şüşəni açıb, başında partlanıb, sındırıbdı. Mən çox istəyirəm ki, ürəyi zəif olanlar, psixoloji problemi olanlar, ekran qarşısında varsa onlar xahiş edirəm, baxmasınlar. Yəni, o dərəcədə dəhşətli bir hadisədir. Bir saniyə, danışın. Gör kimi balam kömrə döndəriblər. Gör kimi balam kömrə yoxdur, heç yeri yoxdur. Kürəyində həkim maddi barzaqları görür kürəyində.
Köy sargının içindədir. Tövbə edəndə işləyirdi o ki, kislata. Qaynanı eləyib bunu. Qaynanı eləyib. Yaxşı, bunu həyat yoldaşı eləsə adam deyər ki, etmək olmaz, bu bir cinayətdir, bu başqa bir şey. Yəni, qaynananın gəlib kürəkənin evinə gecə ilə girib və bu kürəkənə bu xəsarəti yetiribsə, o qaynananın cəzası nədir? Həm Allah yanında, həm də qanunların qarşısında, mən bilmirəm. Harada dur oğlan indi? Yəni, xəstəxanadadır mən bildiyimə görə. Xəstəxanadadır, bu da onun... Belə, mən gələndə belə idi. İndi gələndə... gözü də görmür, hə? Yox, gözü görmür. Gözü də görmür, yox. Baxın, gül kimi balamı. Neyə döndərim? O onun həyat yoldaşıdır. Ya, elə həyat yoldaşı. Ay, onun həyat yoldaşıdır. Hamı bilsin. Hansı ana verəcək? Hansı ana? Bir dəqiq. Dünya dağılar. Yəni, bunda susmaq olmaz. Yəni, pislər var deyə dünya dağılmır, dünya pis vəziyyətdə düşmür. Yəni, bunu müzakirə eləmək lazımdır, o insana kömək eləmək lazımdır. Övladları var, övladları var. Yox, ana, yox. Heç kimi yox. Bir oğlum var. Bir oğlumdur, onu da elə Allah rizası üçün saxlayırdı. Allah səbir versin. O qadınla rəsmi nikahda deyildi? Nikahda da, amma ki, ailəli olmayıblar. Mən də tezə bilmişəm. Yox, xanım, bir dəqiqə, ailəli olmayıb yox. Rəsmi nikah var, yoxsa yox? Rəsmi nikah var, ancaq ona görə uşağımı yandırıblar. Necə yəni, başa düşmədim. Ona görə nikah var, nikah var, amma ki, deyir ki, mən uşağımı niyə ailə eləyəmir daha? Neyinirdi ki, sizin oğlunuz ki, o sözü deyildi? Heç nə, heç nə. Yəni ki, birinci uşağı, birinci ailədən uşaq olmayıbdı mı? Aha. Elə ona görə də... Bu, qadının birinci ailədən uşaq olmayıb, yoxsa kişinin oğlanı olmayıbdı, ondan boşanıb. Ondan boşanıb gəlib bu qadına. Buna toy eləmirsənmi? Toy elə belə toy eləməmişik, özləri işlərini yeliyib. Aydın, zaksa gediblərmi? Zakslar var. Bəs niyə deyirsən ki, ailəli eləmirmiş? Elə deyirlər ki, mənim uşağımı ailəli eləmir. Anası onun üçün yandırıbdır. Kürəkənə gəlib eləməlidir. Səbəb nə idi ki? Səbəb onu deyirəm, daha bir səbəbi var. Hər bir şeyin bir səbəbi, düzdür, bu yaxşı səbəb deyil. Heç bir səbəb əsas vermir ki, oğlanı o günə qoysun. Amma nə idi bunların arasında narazı? Elə o dediyim bu sözlər, dediyim bu sözlər. Ailəli eləmir deyəndə nəyi nəzərdə tutur qaynana? Qıza baxmırdı mı, çörək almırdı mı, evinə baxmırdı mı, çalışmırdı mı, nəyi? Gedək. Övladı olmayanın üzünə kislata tökürlər gecəylə. Yəqin ki, ona görə. Yəni ki, sənin evladın olmur, yəqin deyə üzülsəm... Mənə elə gəlir ki, bu səbəb deyil. Bu səbəb deyil. Bu səbəb deyil. Nə baş verir? Oğlunuz danışa da bilmir. Danışır, yavaş-yavaş danışır. Yavaş-yavaş danışır. Oğlunuz nə deyir? Bəlkə oğlunuz nə isə gizlədibdir sizdən. Heç nə gizlətməyir. Heç nə gizlətməyir. Heç nə belə deyil. Yaşamırmışlar bəlkə bir yer. Elə ona görə eləyir. Yaşamadığına görə eləyibdilər. Yaşamadığına görə eləyibdi. Yaşayıb da bir yerdə. Hətta gəlinin qıçı biləs yanıb. İkisi bir otaqda olub bir yerdə. O gəlinin öz uşağı olub əvvəlki bıraqdan. O da yanlarında olub, qıraqda, otaqda. Uşağa dəyməyib. Qız öz anası qızına, qaynana, öz qızına az kislata töküb, bir-iki dənə ayağına dəyib. Amma bəy isə polusu yanıb. Şəkillər yenədir mənim cibimdə də, ətrafı yenə gətirmişəm. Yəni, durğuzası vəziyyət deyil. Yəni, deməli, qadın qızını da yandırıb, amma onun ayağına... Ayağına bir kez düşüb, az, elə belə bir-iki dənə. Ona sıçrayıb ona. Bəli, elə olur. Elə bunu yandırmaq. Amma onu yandırmayıb. Yaxşı, gəlin hardadır indi? Gəlinin yanında otaqda yatır bir neçə vaxtdır. Mən gəlinə dedim ki, fikrində nədir, neyə yatmaq istəyirsiniz? Yəni ki, burada yatırsınız ki, tərlanın qulağını oxuyursunuz ki, biz şikayət eləməyəbiz. Bunu sağaltmaq lazımdır. Nə fikriniz var? Gördüm, gəlinə dedim, mən bax, saxlamaq istəyirəm, ərimə görə bu kömək eləmək istəyirəm. Deyirəm, ərini saxlayırsan, fikrin nədir? Gördüm ki, ona deyiblər ki, imin burada dayan ki, yəni ki, tərlan şikayət eləməsin. Dedim, bacı, onda sən yaxşı ol, qoy ki, işi uzaq get, biz öz işimizi. Yəni, gəlin deyir ki, şikayət eləməyək, hə, anamla. Ay, sağ olun. Amma mənim həyat yoldaşım ömür... Polis dərhal məlumat verir, polisdə məlumat verməlidir. Aydın, polis verilib, hamısı verilib, bütün məlumatlar verilib. Yox, polis özü, həkim məlumat verməlidir polisdə, bu deyə həkimimiz oturub burada. Məlumat dərhal olur. Bu uşağımın ölümünə imza atıb, gətirib tutulmayıb. Heç bir həkimin sözünə qulaq asmayıb. Abala, həkim verməlidir, məlumat. Qaynana hardadır? Qaynana, bilmirəm, hansı cəhənnəmdədirsə.
Yox, ay, qaçıb gizlənir. Məncədən məlumata görə, siz ki, balinisiya var. Balinisiyada da elə gizlənirlər. Gizlənirlər, bilmədik ki, xəstəndə yaxın. Qaynananın adını, soyadını deyin, hansı rayondur? Kemaləli adı. Var mı şəkili? Bizdə var mı şəkili qaynananın? Şəkilim var, mən vermişəm. Verin qaynananın şəklini ekrana, tamaşaçılar baxsın, tanıyan, bilən varsa bizimlə. Lütfən Allah heç kimə kimsə deməsin ki, bunun psixoloji problemi var. Elə deyib. Bu qadının psixoloji problemi yoxdur. Yalan. Amma onun psixoloji problemi yoxdur. Var mı Təranə xanım? Görünür, onun üzünə baxın, çox sakit, çox, yəni, onun psixoloji problemi yoxdur. Sakit sənətliyəndir. Əsədova Kəmalə Kamil qızı. Əsədova Kəmalə Kamil qızı kürəkəninin evinə gecə gəlir, yatdığı yerdə kürəkənini yandırır. Mən dilimə də gətirmək istəmirəm. Baxın, oğlanı nə günə qoyub, bu dəhşət. Sabah o başqa bir insana da o xəsarəti toxundurmayacaq deyə heç kimin qarantiyası yoxdur. Düzgün deyil. Kürəkənini yandırardı. Yəni, qorumaq lazım deyil. Onun ağlı başında da olar. Heç nə də olmuyor. Qorumaq lazım deyil. Yəni, ailəsinə də bildirir ki, yenə də dedir. Dönəcək bu məsələyə Kamilə xanımıdır. Hə, Kamilə xanımıydı adı. Şəkli ekrandadır. Kəmalə Kamil qızı. Şəkli ekrana gəlsin onun. Şəkli ekrana gəlsin. Tanıyanlar, bilənlər varsa bizimlə əlaqə saxlasınlar. Çünki qadının qaçıb gizləndiyi ilə bağlı məlumat deyir. Ana deyir ki, qaçıb gizlənibdir. Ananın bir oğlunu gəl, gecə ilə sən şikəst elə git və sonra da gizlən. Necə dözsün bu qadın? Dəhşətdir, yəni mən şokdayım. Mən bu gecə inanın mənə ki, mən o ananın səsini dinlədim. Mən şokdaydım. Mən sabaha qədər həyəcan keçirmişəm ki, efir tez başlasın. O qadına ən ağır cəza verilməlidir. Qanunlar var. Tükürpədici olay. Bu məsələ haqqında heç nə danışmaq istəmirəm. Xəstəxanaya yerləşdirilən gəncin fəryadı. Qaynana kürəkəninin üzünü necə yandırdı? Az sonra sən axtarıram da. Amma ilk dəfədir ki, bu studiyada mən qaynananın kürəkəni gecə qəflətən yatdığı yerdə evə gəlib bütün bədənini kislata ilə yandırmasını ilk dəfə eşitdim. Gəlinlərə əziyyət verir, amma bunu da gördüyü, doğrudan da təəccüblüdür. Heç nə haqq vermir, o xanımın psixoloji problemi oldu, olmadı. Heç nə haqq vermir. Sabah onu gizlədənlər, ona arxasında duranlar əmindilərmi ki, o qadının yenə ruh halı dəyişib, onlara nəsə eləməyəcək, hücum çəkməyəcək. Yəni, bu heç nə haqq vermir. Mən düşünürəm ki, o qadın tək ailəsi üçün yox, elə bütün cəmiyyət üçün təhlükəlidir. Sahilə xanım. Qaynana ilə sizin münasibətləriniz necə idi? Qızım yaxşı olubdur. Gəlirdi, gedirdi, yirdi, içirik olandan. Nə bilim, belə ilan olacaq, zəhərli ilan. Nə iş görürdü bu qadın, nə işlə məşğul idi? Həm xadiməkçi işləyirdi, yəni süpürgəçi də həyətdə, Heydər Parkında. Sonra da o zirzibili, uşağımı yandıran zirzibili satırdı. Həyat yoldaşı var? Var, var. Yaşayırmı, bərabərdilər mi? Hə. Adı Ərşaddı deyirlər, Ərşaddı. Bəs həyat yoldaşı olanlara nə dedi? Olanlara deyir ki, o eləyib də o bilər. Nə deyəsidir? Bu hadisə saat neçədə olubdu? Hadisə saat neçədə olubdu? Gecə olubdu, hə? Gecir, səhərə yaxın saat 5-də. Qaynana yatmayıb, durub gəlb. Qaynana bu məsələdə heç cürə tək ola bilməz. Onun üçün qaynana qəfildən, bacadan gəlib evə düşmür ki, deməli, qızı mütləq buna şərait yaradıb, qızı qapını açıb. Bunlar düşünülmüş şəkildə əvvəlcədən bir əməliyyat qurublar, vətəndaşın və insanın həyatına suiqəst ediblər. Mütləq bu məsələdə hüquq dövrəyə girməli, əməliyyat aparılmalı, qız dindirilməli. Ona görə ki, biz Azərbaycanlıyıq və yaşadığımız evlərimizin həmişə arxasını, qapını bağlayırıq. Mümkün ola bilməz ki... O qapı açıq qalsın və qadın da rahat girsin içəri. Sadəcə qaynana, öz qızının görüntü yaratmaqdan ötəri ayaq hissəsinə kislatanı atıbdır ki, görüntü yaransın ki... Güya qızına da xəsarət yetiribdir. Amma əslində elə deyil. Əslində elə ola bilməz, mümkün deyil. Bəlkə də oğlanı öldürmək istəyirmişdi, amma ölməyib bəlkə də. Sadəcə burada, təbii ki, istintaq da aparılsa, məntiqdən də belədir.
iki tərəf dindirilməlidir. Dərhal bu xəsarət çəkən insanların valideynləri 102 xidmətinə zəng etməlidirlər, polisə müraciət etməlidirlər. Artıq edilibdir mənim bildiyimə görə. Sahilə xanım, oğlanla siz bir evdə yaşayırdınız, yoxsa ayrı-ayrı evlərdə? Ayrı-ayrı. Ayrı-ayrı evlərdə. Qapını da İsmail müəllim çox gözəl bir məqama toxundu. Qapı daim bağlı olurdu, eləmi? Səhərə yaxın saat 5-də. O qapını kim açıbdı qaynanıya? Azizim, bu əhvalat bizdə olmuyurdu. Bura gətirib elə oyun açıblar uşağımın başına. Necə, Bakıya gətiriblər? Bakıda kimin evində yatıbdı? Bunlar qızına ev alıbdı. Uşağımı da gətiriblər ki, remont eləsin, öyəşiyə bura yığılsınlar. Aha. Gətirib bu işi açıblar uşağımın başına. Şəhər evində, yəni hündür mərtəbəli binalar? Yox, mərtəbə də öyle, həyət evləri alıblar. Həyət evlərində. Və oğlanı gətiriblər bura. Yəni onların açardı onların əlində, qapıda onun qıza hamısı oldu. Yəni rahat şəkildə gəlib. Burada cinayətdə xanımın dəli var, mütləq anabala ilkin bir proqram qurublar, ilkin bir cinayətə əl atıblar. Burada xüsusilə bədənə ağır bədən xəsarəti var, burada xüsusilə ağır ölümə təhdid var, burada insan hal-hazırda xəstəxanadadır və həm də bu cinayətin üstünün açılması, bu cinayət edən insanların cəzalanması cəmiyyətə bir mesaj olacaqdır ki, belə özbaşınalıq samasud olmamalıdır. Ibarətdir ki, bir şəxs elə ağır xəsarətlə, ölümə cəhdlə, bu artıq sui-qəsdə öldürmək istəyib. Əgər o götürüb həmin o kislata dolu butulkanı onun təpəsinə çırpması idi, görür ki, yandırdı, yanmadı. Sonra başından vurur ki, bu ölsün. Həm kör olub, 126-cı maddəni ağır xəsarətlər alıb, həm də ölümə qəsdi burada. İndi ölməyib, o Allahın asılı olan bir şeydi, hələ əcəli çatmıyıb. Amma demək istəyirəm ki, mütləq bu xəstəxanaya yerləşdirən anda həkim polis orqanlarına məlumat verməlidir. Və məncə? Və verib də məlumat yəqin. Yəqin bu tərəf götürüb yazıb ki, biz şikayətçi deyilik. Ona görə də bu iş belə qalır. Elə bir şey yazmamısınız, deyil mi? Yazmasınız. Yox, yazılmıyordu. Yazılır və mən çox istəyirəm ki, Ərşad kişi, sonra onun həyat yoldaşı qaynana, bu oğlu Elnur və qızı, gəlininin adı nə idi? Oy, gəlinin adı... Gülər. Nə? Gülər. Kemalə anasıdır, qızın adı Gülərdir. Qızın adı da Gülərdir. Gülər, əgər bizə baxırlarsa, bizimlə əlaqə saxlasınlar, çünki bəlkə başqa səbəblər də var. Düzdür, heç bir səbəb əsas vermir ki, kimisə öldürməyə cəhd edəsən, kimisə bu vəziyyətə salasan, oğlanın şəkili gəlsin ekrana. Bu, yenə deyirəm, ekran qarşısında ürəyi zəif heç kəsi istəmirəm olsun bu şəkilə. Bu vəziyyətə evin tək oğlunu salmaq istəyir, on oğlu olsun. Heç bir səbəb əsas vermir. Onun üçün də amma onların da səbəbləri ola bilər. Bəlkə xanım deyəcək, heç mən etməmişəm. Amma istəyirik, xəttə qoşulsunlar. Görürsünüz, dəs olmaz xanım, qaynanalar neynir? Qaynana neynir? Amma arzu elə qaynana olmayıbdır, Nicatın başına elə işlər gətirməyibdir. Ondan betari eləyibdir, araşdırarsınız, görərsiniz. Hə? Birinci dəfə Nicat onun qapısına gedə bilir, qapın başı qanun tökdü, başı sındırdı. Söydüyünə görə, dövlət söydüyünə görə onun qızını, söydüyünə görə, demişdir, onun namusu kimdir, mənim ailəmdir də. Nə ilə? Danışmamasını cavab vermək istəmirəm. Dönəcək bu məsələ. Bircə saniyə, xahiş edirəm, dönəcək, mən qaynanalardan sual verdim, bir dəqiqə. Bir saniyə, Solmaz xanım. Uçaskovi sən qabaqla qoyaraq. Bir saniyə, Solmaz xanım. Yəni, belə bir qaynananı necə qiymətləndirirsən? Səhərə yaxın saat 5-də girir evə və kürəkənini, qızının həyat yoldaşını öldürməyə cəhd edir. Mən inanmıram ki, Solmaz xanım Çinariyə qarşı belə bir şey eləsin. Heç vaxtı. Eləməz, hə? Heç vaxtı. Mən o işin... Əgər belə bir şey əlimdə gəlsin, mən burada olmazdım indi. Bir ildir mən susuram, bir ildir mənə imkan vermişsiniz, mən danışım. Söz verəcəm. Bir ildir mənə imkan vermiş, bir ildir yalanların üstündə oturur. Gündə çağırırlar ki, gəl burada. Bir dəqiqə, Çinarənin ilk dəfə yeni şəkillərini Solmaz xanım gətiribdi bura. Məndə Çinarənin yeni şəkilləri yox idi. Bu şəkillər Solmaz xanım dünənləri bizə verdi. Allahım, necə gözəl qızdır, ya Rəbbim, necə məsum. Burada isə Çinarə hamilədir. Burada hamilə vaxtında, baxın.
Necə məsumiyyət var bu qızın üzündə, ya Rəbbim. Yox. Niyə? Anasında niyə yoxdur? Deyir, qucağımda uşaq saxlamışam neçə ay. Çinarə mən saxlamışam. Çıxatsın da bir şəkil, ay Şəfiqə xanım. Anadır da, anada da olmalıdır şəkildə. Soruşun da, ona sual verin, qurban olun. Var idi sizə, yox idi. Arzuda elə şəkil. Ha, telefondadır, yalan, yalan. Neysə, qonaqlarımızı təqdim edək, qonaqlarımızı davam edəcək. Bir saniyə, xahiş edirəm. Qonaqlarımızı təqdim edək, tibb ekspertimiz, tibb üzrə fəlsəfə doktoru, uroloq, androloq, cərrah Bəxtiyar Hüseynov, xoş gəlmişsiniz. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva, Beynəlxalq Hüquq üzrə fəlsəfə doktoru, Beynəlxalq Diaspor Mərkəzinin sədri İsmail Ağayev, Narınc Uşaq Psixologiya Mərkəzinin psixologu Təranə Kazımlı və Medeira Hospitalının qulaq, burun, boğaz və baş boyun cərrahı Tural Hacı Mirzəyev, xoş gəlmişsiniz. Dan şok etiraflar. Çinara boyandan çıxdı. Qayıtı dedi ki, yer yerindən oynayacaq. O frankın mənim gözümün qabağına heç vaxt ölsəm də yadımdan çıxmaz. Onun Çinara ilə bağlı dedikləri aləmi bir-birinə qatacaq. Mən gülfü qapqara olub. Çinara öldürülüb. Bu nə matə? Çinara ilə bağlı? Yoxsa intihar edib? Çağın alınan olub. Az sonra sən axtarıram da. Dünən mənə bir səs də verildi. Aytənin qaynanası ilə Solmaz xanımın telefon danışığı. Mən demişəm də, Çinarə olayı mənim üçün bir hörümçək torudur. Mən getdikcə gedəcəm. Getdikcə gedəcəm, əziz tamaşaçılar. Mən dünən bir daha şoka düşdüm. Çünki elə faktlar açıldı ki, bizə dövlət o faktların qarşısında, düzü, mən indi ilk dəfə Solmaz xanımla dövlət üz-üzə gəlir. Eləmi? Bugünə qədər üz-üzə gəlmişdin Çinarə məsələsi ilə bağlı. Yox, ilk dəfə üz-üzə gəl. Və Solmaz xanım deyir ki, siz Çinarəni dövlətdən soruşun, xoş qədər mənim qapıma niyə gəlmirsən? Bəli. Bugün mən o sualı ona ünvanlayacam ki, niyə dövlətdən? Siz bunu nəyə əsasən deyirsiniz ki, dövlətdən soruş? Məgər Çinarə dövlətin evindən qaçır? Bu suallara biraz sonra Solmaz xanım cavab verəcək bugün. Sizin aylardır gözlədiyiniz Çinarə olayı ilə bağlı çox ciddi faktlar üzə çıxacaq. Hər kəs ekran başına, amma itkinlərimizlə bağlı. Məlumatları verək, əzaminin şəkli ekrana gəlsin. Əzaminin şəkli ekrana gəlsin. Mehdi və Əzamin Əlimirzəoğlu yanvar ayının 17-sində şəriki Rövşən tərəfindən çağırılıb və müəmmalı şəkildə itkin düşübdür. Yoxa çıxmasında Ömər doktor, Rövşən və Rövşənin qaynatası Əli bəyin adı çəkilir. Amma bugünə qədər heç biri bu studiyaya gəlməyiblər. Haqlısınızsa, niyə qaçırsınız? Davam edək. Vahidova Kəminə Əli Sima qızı 15 il bundan öncə yoxa çıxıb və yoxa çıxmasında Falçı Elmira, Zəhra Zöhrə bacıları və Falçı Elmiranın da adını çəkdiyi Falçı Bənövşə. Allahım, Falçı, Falçı, Falçı. İsmail Məlim. Bunların adı çəkilir və inanın mənə ki, o falçıların adı çəkiləndən sonra bizim telefonumuzun yaddaşı ancaq o falçıların yazdığı dualarla dolub. Nə qədər insana baxıblar. Və hansı məşhurlar gedib onların yanına? O məşhurların şəkilləri belə bizə təqdim edilir. Bu, sizə necə? Görəm, bizə də bir dizə gedə, görəm, güçlərin axılın olacaq. Ay, yaxşı İsmail müəllim, siz də getmək istəyirsiniz Falçı Elmiranın yanına. Valla, bu bir sinətərdir, belə... İndi biz hər gün izləyirik. Bir də görsən, xoş qədəm xanım, mən buradan bəyan eləmək istəyirəm. Anam xüsusilə sizi çox istəyir. Ananızı öpürəm, buradan salamlayıram. Sizə salam söyləyir. Görürəm, oturuyor da ağlayır. Ağlayır, dayanmadan ağlayır. Deyirəm, ay arvad, bu bəsdir ağlamağında. Yaxşı da indi, deyir, yox, görsən oradakı insanların talihi, faciəsi. Yox, mənim sualıma cavab ver. Falçının yanına getmək istəyirdin, yoxsa yox. Mənə biraz səs almışı, deyirdi ki, falçının yanına getmək istəyirəm. Mən gedim bir danışım, görüm bu falçı, nə falçıdır. Bir onunla bir söhbət eləyək də görüm, həqiqətən bu falçı bir hüquq dilində, bir məntiqlə bir söhbət eləyək. Yaxşı, başdır. Sizi göndərəcəm ora.
Yəni, kəminə olayı Çinarə olayından geri qalmır demək istəyirəm ki, ona görə də biz kəminə ilə bağlı bir izə düşmüşük, gedirik. Mən falçı Elmira, falçı Bənövşə, onların burada olmasını və çox istəyirəm ki, Zəhra Zöhrə bacıları da gəlsin. Niyə? Çünki artıq Aygün adında bir qız çıxdı bura. Bacımı o satıbdı Türkiyəyə. Həmən qızı biz Türkiyədə tapdıq və qız dedi, həqiqətən də məni Zöhrə satıbdı. Artıq o qız Azərbaycana gəlir. Bir çox sirlər burada açılacaqdır. Ona görə diqqətlə hər kəs bizim bu neçə gündə mən inanıram ki, sən axtarıram da hər kəs mənim özüm üçün də maraqlıdır ki, Falçı Elmiranın qapısında gecə gündüz yatan o məşhurlar ki var, o məşhurların da fikirləri mənim üçün önəmli olacaqdır. O məşhurların da... Elə adam fala gedər. Yox, niyə ki, mən onların şəkilləri var, axı Şəfiqə xanım, şəkillər var, yazılar var, səs yazıları var, WhatsApp yazışmaları var. Allah bu WhatsAppı çıxardanın dədəsinə rəhmət eləsin. Nəysə, keçək, davam edək axtarışlarımıza, Şahin. Kərimov Elşad Kərimoğlu axtarılır. Hacıyev Fərman Süleymanoğlu axtarılır. Rusiyada Quliyev Kərəm Bəhmənoğlu axtarılır. Davam edək, davam edək biraz sürətlə. Qədirov Ramiz Dursunoğlu Rusiyada axtarılır. Musayev Məhəmməd İttifaqoğlu Rusiyada axtarılır. Rəsulov Ramin Ənvəroğlu Azərbaycanda axtarılır. Feyzullayev Əbülfəz Kazımoğlu Rusiyada axtarılır. Və tamaşaçıların içərisində yeni gələnlər var mı axtarışlarla bağlı? Yeni gələnlər var mı axtarışlarla bağlı? Mən mikrofon... Kim axtarırdınız? Oğlumu dənizdə. Dənizdə, ay can, ana, can, ana. Dənizdə batan uşaqlardan birinin anasıdır. Axtarıblar, helikopterdə tapmayıb, deyilə başqa ölkəyə girib çıxıblar. Bəlkə də həqiqətən onlar dənizə getməyibdir. Bəlkə görənlər var, tanıyanlar var. Allah eləsin ki, o möcüzə olsun, heç dənizə getməsin. Dənizdə batmasın, həyatda olsun, ya Rəbbim. Yenə də... Ümidlə gəlib sən axtarırma, mən nə edə bilərəm? Bu şəkili sizə, bu yaraşıqlı oğlanın şəkilini göstərirəm, əziz tamaşaçılar. Tanıyan, bilən, həqiqətən görən varsa, o möcüzəli xəbəri bu anaya verməyə mənə şans yaradın. Ya Rəbbim, əgər... Kaşki olmasın. Mən sadəcə bunu deyirəm. Ay, ben istəyirdim, axtıydım. İki ay yanmasa həbə xidmətə girəcəkdir. Həbə vətən bəvəli şəkillər. Aktifayət sığırdı. Hiç kəsim yoxdur ondan başqa. Qədəm qalım. Göydə Allah yerdə sizi deyib gəlmişəm. Məni deyib gəlmişsən. Amma mənim əlimdən nə gəlir? Dənizdə batması ilə bağlı xəbər gəlibdir. Kaşki həyatda olsun. Amin. Mən oğlum da 95-ci ildə universitetdən itib. Bakıda mı? Bakıda. Mən də amcım Bakıda. 1995-ci ildə Azərbaycan Dövlət Universitetinin ikinci kursundan itibdi, Bakıdan itibdi. 95-ci ildə? 95-ci ildə. 2011-ci ildə sizin verilişdə 3 dəfə iştirak elədim. Şəkli verildi, məktubum oxundu, təkrar göstərildi də ondan sonra düzü... Gəlmədik, amma axtarış... Siz yeni gəlmişsiniz, axtarışımız da gedir, amma yenə reklam arasında mənə yaxınlaşın. Can göz yaşlarına qurban olun, mənim gözəl anam. Ağlama, nə olar, ay Allah. Allah, Allah, ya Rəbbim, ya Rəbbim, bu itkinlərə... Bu gələn analara şad xəbər verməyi mənə nəsib et, ya Rəbbim. Gözü yollarda olanların yollardan gözləri yığılsın, ya Rəbbim. Xəstələrimizə şəfa ver. Kimsəyə kimsəni möhtac etmə. Pisliklərdən uzaq tut bunu. Bəxtiyar bəy, sizə mənim xüsusi təşəkkürüm var. Siz həqiqətən də bu neçə müddətdə Öz cibinizdən o tərəfə qoyuram, öz hesabınıza nə qədər əməliyyatlar elədiniz. Bizim sizə göndərdiyimiz
bir nəfəri də təmənnasız əməliyyat etdiyinizə görə mən hamının adından sizə təşəkkür edirəm. Sizi, yəni, həqiqətən də, belə deyək də, yəni, söz tapa bilmirəm, deyəm. İndi yaxşılıq eləmək istəyən yoxdur, İsmail müəllim, o qədər yaxşılıq eləyirik ki, amma sonda görürük ki, o yaxşılıqların bir əhəmiyyəti yoxdur. Belə bir zəmanədə, ətrafımızda bax, bu cür yaxşılığı itirən insanların görə-görə, əgər kimsə yaxşılıq etməyə cəhd edirsə, qoruyun onu. İnanın mənə ki, bugün yaxşıların sayı çox azdır və getdikcə azalır. Çünki hamı görür etdiyi yaxşılıqların qiyməti yoxdur, çəkilir geri. Tənhalaşır. İnsanlar yaxşılıq etməklə yarışa girirdilər. İndi elə deyil, indi pisliyə etməkləndir. İndi insanlar bəzi halda pisliyə etməklə, mərdimədar olmaqla sanki qələbə çalırlar. Ona görə də, İsmail müəllim, bax, mən istəyirəm bu sujeti izləyək. Niyə məni həkimlərimizi, niyə yaxşılıq eləyən insanları mən hər zaman təqdim edirəm? Nə üçün? Qoy pisliyə eləyənlər, etməyə cəhd edənlər o yaxşıları görüb bir nəticə çıxarsınlar və sujetimizi izləyək, Şahin. Bugünkü əməliyyatımız 10 yaşında oğlan uşağı və uşaqlarda, yəni oğlan uşaqlarında əsasən ən çox rast gəlinən patologiyalardan birisi olan yumurtalıq torbasına inməməsi əməliyyatı. Yəni bu ən çox oğlan uşaqlarda ən çox rast gəlinən patologiyadır və gələcəkdə də sonsuzluğa gətirib çıxardır. Ona görə valideynləri bu məqsədə uyarmaq istəyirəm ki, atanlar, analar öz uşaqlarına diqqət eləsinlər. Ona görə bugünkü əməliyyatımız orşa peksi, yəni yumurtalıq kisəsinə indirilmə əməliyyatıdır. Heybətov Səriyə, nəvəmi görə çox narahat idim, neçə vaxt idi həkimlərə getmişdim. Həkimlər mənə başqa yola yönəldirdilər. Nəhayət mən Xoşqədəm xanıma müraciət eləməli oldum, sağ olsunlar, qəbul elədilər bizi. O da yönəltdi bizi, Bəxtiyar Hüseynova, o da çox sağ olsun, bizi çox yaxşı qarşıladı, nə lazımdır məsləhətlər verdi. Və öz üzərinə, boynuna götürdü bu əməliyyatı. Balaca oğlan mənim yanıma gələndə burada, yəni həqiqətən çox pis olmuşdum mən. Bəxtiyar bəyə deyən kimi dedi, heç bir təmənnasız. Bəli, tamam, uğurlu keçdi əməliyyatı, bir problemi yox. Bugün də xəstəxanada, yoxsa evdədir? Evdədir, buradan salamlayıram, yəqin ki, bizə baxırlar. Allahın bütün balaları qorusun. Bəxtiyar bəy, siz həqiqətən bu ölkənin bir nömrəli androloqu, urologusunuz. Başqa həkimlər var, mən eşidirəm, insanlara bəzən əziyyət də verirlər. Saatlarla növbəsində saxlayıb, sonra belə deyək də, bəziləri gəlir bura şikəst eləyib, göndərirlər. Neçəsini Bəxtiyar bəy ilə həyata qaytarıb, ikinci, üçüncü dəfə əməliyyat eləyibdir. Mir Cəlal doktor, buradan salamlayıram bu ölkədə. İmumi bir cərrahı eyni zamanda orqan köçürməsində tək Azərbaycanda insandır. Neçə urologun, o cümlədən Bəxtiyar bəy də androloqun etdiyi səhvləri düzəldiblər və insanlar da niyə gedib onun növbəsində saatlarla qalırlar, saatlarla gecə dayanırsınız? Budur. Türkiyədə təhsil alıb və gördüyü işlər göz önündədir. Neçə, bax burada, neçə insanı 4-5 dəfə əməliyyat edib və sonra da o əməliyyatlar uğursuz olub geri gəlibdilər Bəxtiyar doktorun yana. Mən demişəm, ad çəkin Bəxtiyar bəy, qoyun insanları marifləndirək, bilsin, amma deyir, yox, xoş gedəm xanım, bu mənim peşə etikama uyğun deyil, amma doğrunu seçmək lazımdır, doğru insanları seçmək lazımdır, doğru vəkilin yanına gedin, doğru həkimin yanına gedin, doğru, nə bilim, bütün sahələrdə tək bunlara deyək, hər zaman doğru yerə gedin ki, sonra da işiniz ortada qalmasın.
Xoşdədəm xanım, sabah bizdə Əbilova Fatimənin işidir, atalığın müəyyən olunması. Hansı ki? Qərar çıxarılır, yoxdur burada. Hansı ki, aparıb dərman töküblər. Hə, bəli, qızı. Bəli, İndi deyir, uşaq mənim uşağım deyil, uşaq qaçmışdı ikinci məhkəmə. Artıq qaçdı, məhkəmə artıq qərarını çıxardacaq, qətnamə veriləcək sabah. Bir də ki, stəkan nənənin işi başlayır, yəni o da ayın 30-undan başlayır. Mən getməliyəm ağır cinayətlərə Lənkəran məhkəməsinə ki, biz gərək o işin üstündə duraq və mən də bəli. Onu təmənnasız, heç nəsiz, elə buradan Lənkərana da gedəcəm, bir 20 dəfə gedib gələcəm, burada da bir 4-5 dəfə suda getmişəm, indi qadın burada olsaydı, deyərdi ki, təmənnasız eləmişəm. Onsuz da ki, bizim bura, belə deyək, mülki işlə gələn var, vərəsəliklə bağlı gələn olub, alimentlə bağlı gələn olub, hamısını necə təmənnasız eləmişsiniz, təbii ki, stəkan nənə də, o birisi də təmənnasız olacaq və bu arada qeyd edim ki, stəkan nənə 23 il bundan öncə qızı yoxa çıxır, sonra bizə sən axtarrama 2013-cü ildə öldürülməsi ilə bağlı kürəkəni özü etiraf edir Rusiyada, türmədə, həbsxanada və sonra da keçən il dekabr ayında gəldi, öldürdüyü yeri göstərdi. İndi artıq biz tələb edirik ki, stəkan nənə tələb edir ki, o oğlana ən ağır cəza verilsin və vəkili də Şəfiqə Nağıyevadır. Bu inşallah. Və bir şey də deyim ki, stəkan nənənin qızının artıq belə də o sümükləri tapıldı, anaya verildi. O qəbrin üstünün də götürməyi sən axtarıram öz boynuna götürdü. Onun məzarını biz düzəldəcəyik. Çünki biz onu aşkarladıq, biz açıqladıq, sonuna qədər də gedəcəyik. Və stəkan nənənin qızının məzar daşının sifarişini də vermişik artıq. Yaxın günlərdə elə o məzar daşı da qoyulacaqdır. Ana üçün ağırdır, bunların heç bir şeyi yoxdur, amma nə edək? Solmazdan şok etiraflar. Çinərə boyandan çıxdı, qayıtı dedi ki... Yer yerindən oynayacaq. O frankın mənim gözümün qabağına heç bax, ölsəm də yadımdan çıxmaz. Onun Çinarə ilə bağlı dedikləri aləmi bir-birinə qatacaq. Rəng gülüfü qapqara olub. Çinarə öldürülüb. Bu nə matə, Çinarə ilə bağlı? Yoxsa intihar edib. Çağın alından olub. Az sonra sən axtarıram da. Son dönəmlərdə ən... Gördüyüm o məsum sifətli qız, qadın obrazıdır. Çinarənin yeni şəkillərdə, yeni şəkli gəlsin, o biri şəkilini verin. Bu hamiləlik dönəmidir. Solmaz xanım, sualım elə ilk sizədir. Bu cür gözlərində kədər, məsumluq, üzündə təmizlik. Belə deyək, o bizim, mən rayonda böyümüşəm, fəxarətlə deyirəm ki, kənddə rayonda böyüdüyümü fəxarətlə deyirəm, qürur hissi ilə deyirəm. Orada böyüyən biri olan kimi mən bilirəm ki, Azərbaycan qadını qədər ismətli, abırlı, həyalı qadınların sayı azdır. Və bu qız ismətli, abırlı qadın obrazıdır mənim yanımda, mən belə görəm, ha şəkildən. Ay Solmaz xanım, sizcə bax bu şəkildə gördüyümüz qız başqa bir kişiyə qoşulub qaça bilərmi? Mən heç nə deyə bilmərəm o haqda. Niyə, nə varsa siz bilirsiniz də orada. Xeyr, bilsəydim, daha doğrusu bilmək istəyirəm Şafiqə xanım. Mənim evimdə əgər bir hadisə olsun, ola bilər mən onu bilməyəm. Nəsə söz-söhbət gedirdi, nə olurdu, ya siz şübhələnirdiniz, ya şübhələnmirdiniz, hamısını bilə bilərsiniz. Şəfiqə xanım, şəkillərə baxırsınız, orada biraz qaşqabaqlı var, haradasa nəsə küsülü bir şey, şəkilləri mən çəkmişəm. Hansı şəkilləri? Bu da bu şəkilləri. Nə olsun, biz soruşuruq, yayındırmayın, deyirik ki, bu evdə nə varsa, siz hamısını bilirsiniz. Orada nə varsa mənə deyəcəyəm. Solmaz xanım, bu arada çox gözəl şəkil çəkirsiniz. Dövlətin bir zəngində mənim evimi qatdı bir-birinə. Dövlətin bir zəngi mənim evimi, mənim ailəmi, Çinarəni qatdı bir-birinə ailəmi. Solmaz xanım, Solmaz xanım, mən sual verdim, siz də dediniz ki, mən bilmərəm. Mən dedim ki, bu qız başqa kişiyə qoşulub qaçan bir görünüşü varmı, dediniz bilmirəm, eləmi? Bəli. Dünən siz Arzu xanıma burada bir söz dediniz. Dediniz ki, Arzu, ömrünün sonuna qədər burada oturacaqsan. Onu nəyə əsasən dedi? Onu dedim ki, onu elə demədim. Dedim, sən, sənin üçün fərqi yoxdur. Çünki sən çörək yeri axtarırsan da, Xoşqədəm xanım yeməyi bir də verir.
Çörəyi də verir, geyimi də verir. Sən bir dəqiqədir. Bəli. Mən bura gələn insan, bir dəqiqə sonda sən mən bura gələn bura gələn tamaşaçılara müraciət edirəm. Sizə yemək, çörək veririk bura gəlməniz üçün. Ayıb de, onları da təhqir eləyirsiniz ha siz. O kızını axtarır da, gəlib kəstirəcəkdir. Axtarsın da, xoş qədər xanım. Bəs o kızını axtarmasa, bu cəmaat nə deyəcək? Qoğum əqrəbə, elə sən nə deyəcəksən? Xoş qədər xanım, mən də istəyirəm qızı çıxsın üzə də. Hə, bu başqa məsələ. Çünki... Durmalısınız oğlunuzda. Bax, nətər oturur, bu körpəni kim saxlasın? Necə? Ailəni kim dolandırsın? Ailəni bəyəmsiz dolandırır. Mən şəhərdə 5 mərtəbədə oturmuram ki, yaşamıram ki. Ailəni sən dolandırırsan. Bəli, mən dolandırıram. Ya sənin ərin dolandırır. Mən dolandırıram. Atamansan sən evdə, böyüksən. Böyük deyəndə... Aparıcısan. Ay, bacım, qurban olum, mənim ailəmdir, malqara saxlayıram, sağlayıram, malqara saxladım, nə olsun? Sənin, torpaq əkirəm. Sənin toğun itməyib, sənin gəlinin itib. Nə ilə məlinəyəm? Gəlinin olmaq bir yerin içində maraqlı olmalısan da. Oğlun da, yaxşı bunlar. Mən sizə cavab vermək istəmirəm. Mən sizə cavab vermək istəmirəm, danışmaq da istəmirəm. Cavab məsum qız uşağıdır. Ona görə siz də mənim kimi qadınsınız. Sən demək istəyirsən ki, sən ona yaxşı baxmısan. Elə söz sən ona yaxşı baxmısan demək istəyirsən. Mən sizdən sizinlə danışmaq istəmirəm. Bu yaxşı baxmaq deyil. O cavan, yeni evlənmiş qızda arıq, nərmə nazik. Sonra da ana olub, biraz bədəni dolu olub. O demək deyir sən ona yaxşı baxmısan. Kim baxır, siz baxmısınız? Bu birinci, sən ona yaxşı baxmaqda siz sən o şəkilləri fəxarət üçün gəlmişsən. Baxıra, qaşqara, gör necə alnı açıq orada gülümsən. Sən o şəkilləri fəxarət üçün gəlmişsən. Gör necə özündən razı oturub orada. Bax da. Ağzı qanlı sənin evə, sənin evindən çıxıb baxsın evinə gedib. Cavab deyirsən. Niyə o ağzı qanlıdır? Fakt var alında. Fakt orada danışılanlardır. Xoşqədəm xanım, boş-boş göndərməyib. Mən də çıxaram oturaqda, üz gözümü götürürəm, qanayaram. Deyirəm ki, filan kəs Fərad məni döydü. Cavab ver, o vəziyyətdə niyə gedib sənin gəlinin evdə? Təzdən də oğlunun sözü ilə o evə qayıdım. Mən elə səni gəlməyi çox gözləyirdim. Cavab ver, görüm, niyə o gəlin o vəziyyətdə? Sənin övladın yoxdur. Heç vaxtı. Sənə kim haqdır ki, insan övladıdır ona o vəziyyətdə? Çinara nə payana döyülməyi qızdır, nə döyülüm. Onun uşağı gördü, Bir dəqiqə, Çinara döyülməli qızım. Sən yaxşı qaynanalıqdan danışırsan da bayaqdan. Bəli, bəli, yaxşı qaynana olmuşam. Yaxşı qaynana ağzı qanlı gəlini göndərmək. Bəli, mən yaxşı qaynana olmasaydım, mən Çinaraya yaxşı baxmasaydım, qulaq asmaq. Bizim il tamam olduğundan, deyir gəlin gəlin olmaz, düşdüyü yer gəlin olmaz. Necə gəlinə baxmısan, şəkilinə fəxarət eləməsən. Uşaq qocağında mənim qızımın, qızımın üzün vermə. Bunun özünə sən anasan. O sənin şəkil var idi tort qabağında. Bir dənə Çinara nə şəkili ver də. Digər Çinara nə şəkili ver də. Dövlətlə nə başın qarışıb dövlətlə. O üç dənə uşağın ağı səni tutub. Qoymayacaqlar. Sən o bir dənə nəvələrinə. Şəfiqə xanım. Bir dəqiqə, mənim bir sualım var. Solmaz xanım. Bəli. Dünən dediniz ki, Çinara gəlirdi bədəni gömgöy. Niyə? Bəli, dövlət onu döymüşdü də. Çinara mənim evimə gəldi. Şəfiqə xanım, indi oğlana vermişəm, müraciət eləmişəm. Çinara imini Çinara da Aytəndə dövlətin əlindən qaçıblar. Xoş qədəm xanım. Onun birinci həyat yoldaşını gedin, tapın. Nəyə görə bundan ayrılıb? Bunun iyrənc hərəkətlərinə görə. Mən demişəm, etik qaydalarını mən saxladım, dözdüm. Bir ildir susmuşam Şəfiqə xanım. Hamımız gəldi üstümə. Mənə üzr istəyirəm, üzr istəyirəm. Yenə də hörmətlə sizin fikrinizdə yanaşıram. Yenə də ömrümün axırına qədər sizə hörmətim var. Sizin birinci gündən bu efirə çıxandan tanıyıram sizi. Tərifləmirəm sizi, xeyr, tərifləmirəm. Biz Arzunun məsələsini araşdırmırıq. Araşdır, xoş qədəm xanım. Mən Çin... Get, yox, bu... Evlat nə olsa tərbiyəni anadan götürür, atadan götürür. Yayındırır, xoş qədəm xanım. Xeyr, yayınasınsın. Atadan götürür, anadan götürür. Mən suala cavab verir. Bir dəqiqə xahiş edirəm. Mənim heç Solmazdan xoşum gəlmir. Ay qız, mənə soruşursan niyə gəl, nə göm-göydü bədəni, mən də deyirəm də. Bu adam gəlirdi göm-göy evə. Niyə? İmini o qızda, bu qızda ikisi də evdən niyə qaçır? Niyə qaçırsın? Sual ver anasına da mənə, niyə sual verirsən? Niyə? Mikrofonu götür. Elə səni kimi ana qıza, sənin üzün bana görmüşsən. Ailə həyatı qurublar qaçıblar. Ailə həyatı qurublar. Ailə həyatı kim verir? Hə. Mənim oğluma, o bir dənə niyə gəldi sığındı mənə? Verəydin də, yaxşı ana idin, bir dənə el adatını ara verəydin də. Sən kimi ikinci dəfə ara verir. Sən başın qarışıb da onu inə. Sən kimi ara verir. Bir dəqiqə, bir dəqiqə. Dövlət, bir dəqiqə deyən. Bir dəqiqə. Mənim qızım ara getmiyor. Bir dəqiqə. Mənim qızım heç yerə ara getmiyor. Dövlət.
Sən gel. Baxın, siz icazə verin, qoyun mən sualları verim. Dövlət deyən. Solmaz xanım, bir saniyə. Solmaz xanım, bir saniyə, Dövlət. Solmaz xanım, ikinci dəfə, Dövlət, ikinci dəfə ailə qurmaq eyiblik deyil. Təklik Allaha məxsusdur. Ev dağıtmaq eyiblikdir. Hər bir qadın da, kişi də ailə qurmalıdır. O cümlədən Solmazın qızı da, oğlu da, sənin arzu da. Saxlamadı. Qurmuşdu, saxlayaydı. Mən də ikinci dəfə. Özündən danış. Nə olar bəyən? Dövlət. Başqadan qanım. İkinci dəfə ailə qurmaq aiddir. Dövlət, neçə uşağım var? Qırmızı paltar ancaq giyirsən, özünü göstərməyə gəlsən. Bir də. Favada başqa paltarla gələrəm. Bir saniyə. Yan. Başqadan almayıbdı mən. Öz zahmətim dağılmayıb. Dəhşət, necə söz deyir öz? Deyir, xoş gedəm almayım. Bir saniyə. Solmaz xanım, mənə hörmətim varmı? Bir saniyə deyəm. Hədə icazə verirsiniz, bir dəqiqə. Dövlət, neçə uşağım var? 5 dənə uşağım var. Ayın, hansı tarixlərdə anadan olubdular? Bu, nərəyə, Hüseynin ad günüsüdür. Aysa, təbrik eləyək də buradan onu. Bəli. Sən necə nanasanı bilmirsən? Mən bilirəm. Ölmüşdün orada. Sən olasan, qurban olasan bizə. İcazə verirsin. Yaxşı, pulu kim göndərdi? Sən ki, pul qazanırdın da. Pul qazanırdın, qanunu da oyzdırırdım. Bir saniyə, icazə verirsin. Sizə bir də xahiş eləm. Sizə bütün... Ay bacı. Bir də xahiş eləm. Sizə bütün Azərbaycan baxır. Azərbaycan yox, bütün dünya baxır. Xoşqadam xanımın verilişinə mən diaspora sədri olduğuma görə deyirəm. Bütün dünyada olan Azərbaycanlar oturub baxırlar. Yox, bura bir. Sən bir dənə səbirli olun. Səbirlə, səbirlə. Mənim uşağım sənin evindən yoxa çıxıb. Bir saniyə. Onu sən aparırsan. Arzu xanım, bir saniyə. Bir dəqiqə, icazə verirsiniz. Solmaz xanım, xahiş edirəm. Xanım, xahiş edirəm. Solmaz xanım, niyə dövləti deyirsən ki, dövlət bilər? Mən bu sualıma... Şahidin də var, Şahidin də var. Şahidin də var, təsdiqlədi ki, mən bu sözü Solmaza demişəm. Bəli, şahidi vi. Mən bura nə gətirirəm ki? Mənim subudum şahidim var. Mən nə gətirirəm ki? Məhkəmədə sənə subud edirəm. Əlaqə quraq, telefon bağlantısı. Telefon bağlantısı yarada bilərik, Solmaz xanım həmən şahidlə. Həmən şahidlə? Gəlin mən danım, gəlin sizə arxada deyim onu. Siz ilə danışa bilərsiniz, gəlin.
orada da belə bir proses bu nə idi? Getdiniz cəmatdan gizlin orada nə idi? Valla mən İsmail müəllim şok keçirirəm. Dövlət! Zəng edib nə dediniz? Solmaz xanımı. Zəng vurub nə dedin? Zəng vurub nə dedin Çinarə? Nə demişdim? Bunların evinə gələn vaxt. Çinara soruşmuşam, deyib ki, Çinara yoxdur burada, xəbərimiz yoxdur. Sonra da deyib ki, Arzunu da öz əllərimlə öldürəcəm. 6 ay. Onun ərinin başın qanı tökmüşdün, evində qonaq çağırdı, yeyib içmək. Xeyr, sən ərin dav eləmişdi, başın partladmışdılar, gecə ilə bizə ərmişdi, dedi, anam bilməsin. Sən, oranın uçaqdını, sən oğlunu ne partlasa başın partladmışdılar, mənləm neynə bir şey gəlmişdi mən. Sən oğlunu oğlu taxtaman, səki mənim evet. Bir dəqiqə icazə verin boyun açıqlansın. Dövlət 6 ayında zəng eləyib Solmaz xanıma Çinarə ilə bağlı nə dedi? Bilirəm polis bölməsində də deyib, orada deyiblər mənə. Qayıdıb deyib ki, bu mənə zəng vurub Çinarə, bu zəng vurdu evdən. Bunun telefonla. Sonra mən evdən çıxmışam, gəlmişəm öz evimə. Bir saniyə, Diyanın qoyun desin. Bir dəqiqə. Dedi ki, Çinarə heç kimə şey, ərindən başqa heç kimə baxmır. Nə mənə baxır, nə mənim ərimə baxır. Başladı ondan deyməyə, dedim gedərəm verərəm anasını, anasını özünə deyərsən. Dövlət. Adam yalan danışma. Ya necə olub elə demişəm, sən fırıldaq qurma burada. Adam mən səni tanıyırdım. Sən mənə tanışsın, nəsə? Sən mənə tanımırdın, necə yapsan onun üstünə? Adam mən səni yapsam, dövlət. Sən Çinarə sənə heç vaxt gəlin olmayacaq demişsən bu qadına. Xeyr, belə olmayıb, xeyr. Qayıdıb demişəm ki, belə çıxır ki, onda ondan sənə gəlin çıxmaz ki. Mənim kəndimi deyirəm, bu hemen o uçaqdır. Solmaz. Solmaz xanım, özür istəyirəm. Dövlət. Solmaz xanım mənə elə şeylər danışdı ki, mən bunu efirə deyə bilmirəm. Tamaşaçı da məndən xəbər gözləyir. Başqa xanım, mənim çox gözəl xəbərdarlığım var, onlar deyib. Çünki polisdə də o sözü deyib. İnsan, gəlin var, gəlin. Bir dəqiqə, biz Azərbaycanlıyıq, gəlin, gəlin. Birinci adamın qızıdır, qeyrətin namusudur. Sən heç vaxt öz qızı gəl, ad qoyma, ad qoyma. Bütün dünya baxır bizə, ad qoyma uşağa. Başa üçün uşağa ad qoymasan. Ona bütün kət tanıyıb, bizdə necə uşaq olub, ad qoyma ona. Cürə vəzə adlar polisə də deyib, dedilər mənə polisdə. Gedib gedib ki, mənləm nəsə eləmişəm, neynəmişəm, hamısını deyiblər mənə, bundan xəbərdarlığım var. Xalatın dibində, onu basmışdı suyun içinə. Çinarə bütün bunları, dövlətin sizə dediklərini Çinarə təsdiqlədi mi? Soruşdun mu Çinarədən ki, qızım? Çinarə qaçdı, hamilə qadın qaçdı, dedi belə, onun üçün dedəm, ay xoşqadam xanım. Evdən döyülüb getməyib Şəfiqə xanım. Bir gün, iki gün səhər çıxıb gedib ki, dayısına, dayısını bağlıyor. Mənə bax. Dayısını bağlıyor. Çinarənin dayısını. Üzür dilədi, üzür, haqlıq yenə də qızı qəbul elədim. Ona görə getdi ki, bunu qabağın alsın. Mən da sözümü deyim. Mən də sözümü qoy deyim. Bu müz xan biraz azaldın da. Mənim dövlətə bir ən sualım var. Dövlət, o uşaqlara öz uşağın kimi baxırdı. Bəli, həmişə baxırdı. Bəs onda niyə iki qız, ikisi də 7-nin yaşı çatmamış evdən qaçıblar? Yox, onlar ailə qurublar. Necə kimlər? Ailə qurub bəyər. Solmazın evinə gedib, Solmaz onu ələdi. Mən vermişəm, mən qızlara. Solmaz onu ələ vermiyim. İndi telefona bağlayasın. Xeyr, ələ vermiyim. Bu gedib atam qatdı. Bir dəqiqə, bir dəqiqə, xayiş edirəm. Bir dəqiqə, Solmaz xanım. Sizə bir dəqiqə, dövlət o sözləri dedi. Bəli. Dedi ki, gəlininiz Çinarə ilə, mən aça bilmirəm, əziz tamaşaçılar. Mən bu efir, xeyr, mən efirimdən elə şeyləri demərəm. Elə şeyləri demərəm. Tamaşaçı da ağıllı tamaşaçıdır, özü bilir mən nə deyirəm. Tutaq ki, dövlət belə idi. O gəlini niyə aldın? O gəlini niyə aldın? Niyə saxladın o gəlini? Gəlin pis idi. Dövlət də bunu açıqlamışdı sənə. Niyə o qızı saxlayırdın onu dedin? Xeyr, gəlin pis olmayıb. Pis olsa da həmin vaxtı qovardı. Xoşqadam xanım, gəlin pis olmayıb. Gəlinə pis demirəm axı. Necə yəni? Mən gəlinə pis demirəm axı. Xanım, gəlinə pis demək yox, artıq bu məsələni bilirdin. Xeyr, xeyr. Dövlət bə açıqla, heyf ki açıqlaya bilmirəm də. Dövlət sizə zəng eləyib. Bu dövlət sizə zəng eləyib. Bu dövlət sizə zəng gəlir, dövlət. Qadın belədir, belədir, pis yola gedir, əxlaqsız hərəkət eləyibdir, onu saxlama. Və sən bunu gəlin kimi onun üzrünə necə baxırsan? Necə ondan çörək yeyirsən? Bax, necə olur? Bax, o sənə deyibdir ki, bu adı belə qoyaqsa bu cürədir, düzdürmü? Ondan sonra sən ona gəlin deyərək başına
hələ şəkilini çəkirsən, çörək versən, necə olur bu? Yəni mən deyirəm ki, hə, çünki nə? Qız mənim evimə nətər gəlibsə, mənim oğlum üçün hər şeyi danışmışdı. Mən uşağıma üzr istəyirəm ifadəmə. Böyüklər var burada. Yəni etiraf eləmişdi ki, belə şeylər olub məni qəbul elə. Elə şeylər heç nə olmur. Bu eləyib, bu nə eləyib, bu eləyib. Əsən bunun əlindən qaçıb. Bəli, mənim üzr istəyirəm. Olmaz xanım, siz mənə, mən Lənkəranda gələndə dedin ki, may ayının 11-i, 12-si, 13-ü mənim gəlinim bir gündə 3 dəfə paltarı dəyişdi, getdi. Çünki mənim evimin yanında fəhlələr var idi. Çinaranın evdən soyulmaq anı mart ayından sonra oldu. Mart ayında dövlətlə görüşdüm yox həmən vaxt. Xeyr, bu aylarda o necə ki tez-tez günəşir, gündə 2 dəfə, 3 dəfə bacı deyir, bacı evinin adı ilə gedirmiş. Oğlum da səhər tezdən gedir. Çöllüydü, fəhlə adamdı, ot paçqası vurur maşına. Dövlətlə mart ayında görüşmüşdüm Çinarə. Mən bilmirəm, yox, aprel ayında görüşmüş, demədi özü ki, ya. Xəzər xəbəri ayrılan Xəzər xəbərdən sonra davam edir. Sən o bəri tüməyindən iki uşağı necə çıxarıb? 6 ildir o uşaqları özüm saxlamışam. O həyat yoldaşına kiminlə xəyanət edir? Xəyanət eləyir. Bəli, xəyanət eləyir. Qaynananın dəhşətli etirafları. Bu sözü bu günlərin burada deməyiniz heç yaxşı alınmadı. Az sonra sən axtarıram da. Solmazdan şok etiraflar. Çinara boyandan çıxdı, qayıtı dedi ki, yer yerindən oynayacaq. O frankız mənim gözümün qabağına heç bax, ölsəm də yadımdan çıxmaz. Onun Çinarə ilə bağlı dedikləri aləmi bir-birinə qatacaq. Rəng üzü qapqara olub. Çinarə öldürülüb. Bu nə matər, Çinarə ilə bağlı? Yoxsa intihar edib. Çağın alınan olub. Az sonra sən axtarıram da. O bizə ki nömrə verdiniz ha. O nömrə kimdən, kimdir, nə deyəcək bizə? Mən bağlayım efirəm. İndi nömrə verdiniz də. Nə bağlayacaq? Nə deyəcək? Qızının mənim evimdə Aytan necə mənim evimə gəlir, necə gedir? Kim onu yola salıb? Nə tər olur? Desin də. Çinaranın haqqına da danışsın. Sən lal ol, orada lal ol, danışma. Sənə cavab vermirəm. Sən axşamın yerini dinə, nə mənə? Aylanı qatma burada bir-birinə. Sən buna qulaq as mənə. Ay, afis, aç küpə girən qalı. Sən gedək ayaqlarıma düşəsən ki, bundan sonra Aytan da baş çıxarsın orada. Bir dəqiqə, onun gələcəyini düşün, onun gələcəyini. Onun gələcəyini düşün, hələ bilmək olmaz, onun axırı nə olacaq? Dağıdacaq, bağı dağıdacaq. Əl çəkində. Eləyəcək, Şəfiqə xanım, inan, mənim kənd, o kənd, nə də olsa, kənd durub ayağa. Deyir, sən bunu haradan tapdın, bunu haradan tapdın, mikrobi haradan tapdın sən? Solmaz xanım. Sənə bir sualım var. Bax, bu Çinarə nə olmuşdu, nə olmamışdı, nə demişdin gizlində, indi orada nə dedin, üstünü açmışsan o qalsın qırağa. Bu Çinarə, sən evindən gedin. Yox, o istəyir üstü açılsın. Amma mən onu tanıram, Şəfiqə xanım, mən efirdən o şeyləri deyə bilmərəm. Qoyasın da öz onda. Mən onu demişəm, polis orqanlarına demişəm. Ona deməsən də polis orqanları araşdırır. Yaxşı, onu açın da. Elə şeyləri çıxardıb. Nəyə araşdıracaq? Qız yoxda xaraşdırsın, tapsın onu. Yox, bir dəqiqə. Deyir, 5 gün sonra mənə xəbər verir. Bax, o görürsən, o qalın sənə təbii edir. Amma 2 saat sonra zəng olur onun telefonlarına. Bu avaranın, bu avara, bu oğlanın telefonunla danışır, danışır. Deyir, belə-belə bizim xəbərimiz yoxdur. Bir dəqiqə, xahiş edirəm. Xəbərimiz yoxdur. Deyir, xəbərimiz yoxdur. Necə xəbərin yoxdur? Deyəndə ki, mən 5 gün sonra, nətər 5 gün sonra? Buradan, mən buradan üzümü tuturam Lənkəran polis bölməsinin rəisinə. Orada işləyən polis bölməsində işləyən polislərə, əməliyyatçılara, istintaq aparanlara, onlara burada çox sağ ol deyirəm. Onlardan artıq dərəcədə xahiş edirəm. Artıq dərəcədə. Bunun yalanlarını hamısını bilirlər. Nəyi araşdırırlar, onun üstündə düşür. Həqiqəti üzə çıxatsınlar. Xoşqadam xanım, qurban olum. Bir saniyə, Solmaz xanım, bir dəqiqə Diyan, siz gəlirsiniz. Yox, bir dəqiqə, hələ müraciət, bir saniyə Diyan, siz gəlirsiniz, vaxt gedir, tamaşaçı da elə bilir ki, mən imkan vermirəm siz danışmağa. İcazə verin, siz müraciətə gəlməmsiniz bura. Yox, bir dəqiqə, siz gəlib aranı qarışdırırsınız. Siz bayaq dediniz ki, dövlət bilir. Mən də sual verirəm ki, ay dövlət. Buyurun, o zaman nə deyim ona?
O dedim boynu almır. Çinarı ilə sorucu dəfə nə vaxtdan? Polisin telefonda təsdiqlədim mən vaxtında. Bir dəqiqə, xahiş edirəm. Bir saniyə. Xoş gedəm xanım, sonuncu dəfə danışığımız Aytənin telefonu ilə olub. Aytənin telefonu nə vaxt? Anası ilə dedi ki, məni vırıblar, pis gündədir, qanın içindəyim. Aytən də bu sözü deyib. Çinara da o sözü. Axırıncı dəfə danışığım o olub. Ondan sonra da deyib ki, polis bölməsində qayıdıb deyib ki, pasportuna mənə pul göndərmişəm. Mən də demişəm ki, həmin ayda onca pul göndərilməyib. Şey, Solmaz xanım, Solmaz xanım. Bir dəqiqə, sən uşağın var ha, bu Çinaranın uşağın dünyaya gəlmək pulunu kim göndərir? Kim göndərir? Ay, külmərin başıma. Bir dəqiqə. Cündür vaziyyətdəsən. Bir saniyə, xahiş edirəm. Yolçu yoxşusan. Xahiş edirəm, insanları təhqir etməyin geyiminə görə. Zaman qapılarda çörək qoyub, quru çörəyi pişiklərə, itlərə verirlər. Sən yığırdın, onu gedib yiyirdin. Bir saniyə, xahiş edirəm, bir dəqiqə. Solmaz xanım, birinci əlin tanıyırsınız. Mənim evimdə doymayıb. Gör nə vəziyyətdə edirəm. İcazə verin, baxın, siz icazə vermirsiniz. Şu bunları kitab aldı. Bəli, icazə vermirlər. Ona görə gəlmək istəmirəm, xoş qədər uxarım. Bir dəqiq. Mənə bax, mən gəlmişəm, olanları deyim də. Bir cümləni bütövləməmiş. Solmaz xanım, siz icazə vermirsiniz axı. Mən verirəm, siz mənə icazə verin. İndi bir dəqiqə. Solmaz xanım, bu sizdən ki pasport istədi, şəxsiyyət vəsidəsi. Bəli, nə üçün istədi Çinarı onu? Şəxsiyyəti məndən istədi, dedi atam pul göndərir. Hansı atası? Birinci atası. Birinci atası. Birinci atası da əvvəllər. Ona ad qoymuşdu. Gözəl. Xanım sus. Arzu sus, Solmaz xanım sus. Ayıb bəstirin. Aparaq lənkəranə. Çəpərin bir tərəfinə bunu qoyaq, çəpərin bir tərəfində bunu qoyaq. Söyüşsünlər, döyüşsünlər, ondan sonra gələ efirə də. İndi həm də ay dövlət, gör nə deyirəm sənə. Həm də siz burada Lənkəran cəmaatının, Lənkəran elinin obasının Azərbaycan tarixində çox dəyərli insan. Bu adları az çəkin, bu rayonların adlarını çəkin. Sanki elə bir özünüzü reklam verirsiniz bundan. Bəli, bir dəqiqə, xahiş edirəm. Şəxsiyyət daha öncə ata, birinci ata qızına pul göndərmişdi. Daha öncələrdə ondan qabaq. Əvvəllər gün, mən bilmirəm, qız deyir ki, gəl göndərim. Amma mən bunları... Onun şəxsiyyət vəsiqəsi Çinarənin niyə sizdə idi? Çinarə ayrıca bir ev idi, onun niyə sənədi sizdə olsun? Ona görə sosial düzətdirdi oğlan. Pul almaq, sosial bilmirəm. Oğlan düzətdirdi, arvadı var, arvadında olmalıdı sənə, sizə niyə verir? Yoxdur, sənət qoyan yeri yoxdur onun, harada qoyaydı ki? Niyə ki, bir otağı var idi, götür. Var idi, hara qoyaydı, qoydu da, indi verdi də, oğlan verdi mənə. Verdi mənə, dedim, mama, mənim pasifimdə, sənətlərim onun içindədir. Siz sakit qalın, orada danışmayın. Sizə görə elə qız, sizə görə babara, elə əsabiyyəm. Onun telefonu olmayıb. Ona görə siz də məni kimisiniz, sizə mən xoşum gəlmir sizdən, ümumiyyətlə. Sizə cavab da vermək istəmirəm. Mən də sizin kimi insanam, düzdür. Cavab, sizin danışıqlarınızda, mən sizin müsahibələrinizdə qulaq asıram. Ümumiyyətlə sizə mən baxmaq istəmirəm. Elə olsa sən hazırlaşıb gəlmişsən, senaryo yazıb gəlmişsən. Allaha, siz məni qıcıqlandırmışsınız, mən gəlmişəm. Sən senaryo yazmışsan, yayındırırsan. Dəqiq suallara cavab ver. Konkret suala deyirsən, bilmirəm. Necə bilmirsən, bu qədər söz danışsan. Konkret sual verir Xoşqədəm xanım sənə. Xoşqədəm xanımı hörmət elə. Deyirsən, bilmirəm. Konkret sual bilmirəm. Amma arzu belədir, dövlət belədir. Nəyi bilirsən, sən danışma orada, mən cavab verir. Sən kimi yayındırırsan? Sən kimsən? Sən kimi yayındırırsan? Sən nə danışırsan orada? Mən Xoşqədəm xanıma görə gəlmişəm bura. Danışma, mənə sual verir, sənə sual vermir axı. Sən bilmirəm deyirsən axı. Ayca, sənə sual vermir axı. Solmaz xanım. İmkan vermirsiniz, siz. Bir dəqiqə, Solmaz xanım. Gə, ağıl ver sizdən mənə, özümə ağıl ver, mənə ağıl vermə. Bir saniyə, xayiş edirəm, xayiş edirəm, xayiş edirəm, əsəblərin, xayiş edirəm. Xoşqədəm xanım, pasportu aldı mənə, ver mənə, pul göndərib. Çünki ondan öncə, bir həftə qabaq, sünərə mənə demişdi, dedi 500 manat pul göndəribdir atam. Həqiqətən də göndərib. Həqiqətən də göndərmişim, yanvar ayında göndəribmiş. Mən Çinarənin atasına müraciət edirəm. Ay kişi, gəl bu efirə, gəl bu efirə. Qulaq asla onu deyim də, cümləni qutarım. Məllim, 500 manat həqiqətən yanvarda göndəribmiş. Polis əməkdaşlarını onların evinə göndəribmişəm. Deyimcəm, budur. O əsasla, söz əsasla gediblər həqiqətən. Kişi deyib ki, mən yanvar ayında, mən bu tarixə qədər bir dəfə də pul göndərməmişəm. Yanvar ayında 500 manat pul göndərmişəm. 500 manat pul göndər, inandım da, nə bilim. Dedi, qızlar gedib, hərə özü üçün gedib, qızlara heç bir şey verilməyib, bu da bu izlə vermiyib buna. Mən atayam, göndərmişəm. Maraqlanırdı daha öncə qızlarla.
Heç vaxt maraqlanmayıbdı. Arzu, aliment də almamışam. Bəli, qoymamışam aliment almaya. Ancaq sizdən artıq dərəcədə auditoriyanın içində deyirəm. Ekspertlərin yanında deyirəm. Siz də ondan xahiş edin. Sizdən artıq dərəcədə xahiş edirəm. Polis əməkdaşları necə onun qapısına gedib? Müsahibə alıb. Siz də eləcə gedin müsahibənizi alın. Xahiş edirəm sizdən. Gedin apasınlar. Almışıq müsahibə. Arzunun həyat yoldaşı danışıbdı bizə. Danışıb bu haqqısaq deyirdi ki, pul alıb. Bəli, açıqlayacaq. Biraz hazırdır mı şahid bizim sücretimiz? Ata danışıbdı. Çinarə olayı başqa bir tərəfə gedir, əziz tamaşaçılar. Çinarə olayı başqa bir tərəfə gedir. Başqa bir tərəfə gedir. Mən şokdayam dünəndən. Allahlar üzə çıxarsın. Çinarə evdən qaçıbsa da, Çinarə kim istəyibsə də, Çinarə xəyanət eləyibsə də, o evdə söz-söhbət olmalıydı ona görə. Başa düşdün, oğlunla da olsa olmalıydı. Ola bilməz ki, heç nədən Çinarə qapı... Qulaq az, tarmadım hələ mən, qulaq az. Ola bilməz ki, ola bilməz, Çinarə heç nədən qapını bağlasın, körpə uşağı qoysun, çıxsın gəlsin. Aaa, bu nədir? Məni, hanım, məni olmaz. Sən bu dəqiqə bütün faktları yayındırırsan. Yayındırırsan. Mən çəkəni çəkinlərim dərdimi bilsin. Ay olmaz xanım, hər şeyi bilirdin. Amma evində söz-söhbət yox idi. Nicatdan gizlədirdin, Çinariyə can bilirdin. Nicat hiç keçirdimi? Nicat hiç keçirdimi? Bir dəqiqə, olmaz xanım. Nicat hiç keçirdim. Nicat toydan toya indi haçanda cavandı da. Cavandı da, içki içən vaxtı da olar da. Ancaq mənim evimdə indiyə qədər, and olsun Allah, 3 dənə toy eləmişəm Şəfiqə xanım. Mən həyatda içki verməmişəm. Nicat o qızı istəmirdi də. Əgər Nicat o qızı istəsəydi, o bu vəziyyətdə Nicatı bazarda başqa qızla görməzdilər. Xeyr, xeyr, istəyib onu xanım, istəyib. Nicat o qızı istəsəydi, Nicat düşüb buralarda qalardı. Xeyr. Mənim uşağımın anası yoxdur deyərdi. Yox, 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 istəyibdi, yox, istəyibdi. Şəfiqə xanım istəyibdi. Niyə dövlət gəlib axtarır, amma Nicat yoxsa olmaz xanım? Dövlət axtarmır, dövlət iz itirir. İz itirir dövlət. İz itirir, bəli, iz itirir. Yəni siz deyirsiniz ki, Çinarənin yoxa çıxmasında dövlət təcavüz edir. İndi axtarır, məni yandırır o deyil. Təcavüz edirdi. Hansı dövlətdir bu? Bu hansı dövlət? Neçənci dövlətindir bu, ay Arzu? Sənə bu sualı verirəm. Ya ayıb olsun, sən üçün ayıb olsun. Sən üçün ayıb olsun. Neçənci dövlətdir? Ayıb desə Azərbaycan qadını, sən gör nə deyirsən. Bir saniyə, xahiş edirəm, Solmaz xanım. Solmaz xanım. Yenə də xoşqadam xanım, buradan müraciət edirəm. Buradan müraciət edirəm Çinaraya. Çinara, səndən xahiş edirəm artıq dərəcədə. Birinci günü mənim evimə necə gəldin? Səni hansı sözü və görə saxladım? Xoşqadam xanıma onu bəyan eləmişəm. Bunlar bilmir. Hansı sözə görə səni saxladım? Üzr istəyirəm. Dedim ki, Çinara, birdən bu oğlanın ailəsi var, iki balası, köçü evimdə. Birdən gəldi, sığındı evinə. Yəni, hirsi soyuldu, gəldi barışdı ailəsinlə. Dedim, mama, məni qovma, xala, məni qovma evdən. Dedim, niyə? Bunun ailəsi var axı. Dedim, mən onun üçün qulluqçu olaram. Mən onun bunun yanına dönmərəm. Açdı bədənini, ay Şəfiqə xanım. Açdı bədənini, bax. Açdı yaxasını, bax. Budur. Mənim oğlumuna yazığı gəlib onu gətirib. Bir mən istəmirəm pis yollara. Yaxşı, Çinara belə gəldi. Məhz o qızı... 1986-cı ildə erməninin yalanına aldanıb Latviyaya getdi. Şəhərdən sonra orada bir erməni qadını ilə tanış oldu. İllərdir xəbəri çıxmayan Rafael hardadır? Yerini sizə əsla deməyəcəm. Sən axtarıramın apardığı bu araşdırma ürəkləri paramparça edəcək. Üçüncü zərbəni mənə vurmasın. Çünki dözə bilmərəm. Hansı məşhurlar Falçı Elmiranın yanına gedib? Sən axtarıramın kəmiyini araşdırması davam edir. Bizi gözü cırmaq-cırmaq, əlində kitab dəftər. Yalan danışırsan. 27 aprel saat 15:25-də Sən axtarıramda. Deyirəm ki, bir
bir sakitlik yaransın. Vitebski'den gelen bir hanım var burada ama size de söz vereceğim. Öz kardeşini aktarır. Söz vereceğim. Hardan gelmişsiniz? Siz kim? Siz gelmiş. Ay can. Hardan gelmişsiniz? Rusya'dan. Rusya'dan gelmişsiniz. Rusya'dan. Ne için gelmişsiniz? Benim halam, benim öcü yanamdı. Necə? Xalam öcə anamdı. Xalan öcə anandı. Aha. Mənə yer durmadı. Heç onun evinə getmək də istəmirəm. Sənə sahib çıxmadı. Çıxmır, çıxmır. İndi Rusiyada yaşayırsan. Bəs Rusiyadan niyə gəlmisən indi? Burada qız var, rəfiqəmdir. Rəfiqən? Bəli, rəfiqəm müraciət eləyib. Sizin verilişə. Sizin köməyinizlə mən gəlib bura çıxmışam. Yenə də deyirəm, onun evinə getmək də istəmirəm. Siz Rusiyada necə olub gedib çıxmışsınız Rusiyada, necə yaşayırdınız? Şahin, mən belə başa düşdüm ki, xanımın rəfiqəsi də onunla görüşmək istəyir, hə? Rəfiqəsi bizə müraciət edib, görüşmək istəyir, hə? Necə olub ki, gedib çıxmışsan Rusiyaya? Ərə getmişəm burada. Bəs öz doğma anan hanı? Anam ölüb. Anan ölüb, səni götürüb ögey anan, xalan yəni. Xalam, bəli. Xalam saxlayıb. Neçə ildə Azərbaycana gəlmirdin? Mənim sənətlərimi, ümumiyyətlə, mənim yoldaşım almışdı, qoymurdu. Biraz hündürdən danış, eşidəksən. Qoymurdu gəlməyə. Sənədim, zadım yox idi. Kömək elədilər, sənədimi düzəltdim, zəqranımı. Neçə ildir Azərbaycana gəlmirsən? 8 il idi gəlmirdim. 8 il idi Azərbaycana gəlmirsən. 8 ildən sonra rəfiqəni görmək istəyirsən, amma xalanı görmək istəmirsən. İstəmirəm xalanı. O qədər mi sənə zülm etdi ki, xalanı görmək istəmirsən? Çox eləyib, çox. Çox zülm. Harada yaşayır xalan? Göytəpə şəhərdə. Harada? Göytəpədə. Göytəpədə yaşayır. Onda belə çıxır ki, onun əlindən qaçdın Rusiyaya ərə getdin, hə? Yox, hələ dədə-baba adətən ərə getmişəm. Bir yerdə Göytəpədə yaşayırdım. Yox, həqiqətən xala rəfiqədən sənə yaddı, hə? O qədərmi rəfiqə doğmadı ki, rəfiqənin... Rəfiqəyə görə gəlirsən bura, amma xalanla görüşmək istəmirsən. Dönəcəyik bu məsələyə. Məhlugə xanım, kim axtarırsan? Qardaşın Rəfailə axtarırsan. Harada axtarırsan qardaşın? Latviyada, Latviyanın Latviyada şəhərində. Latviyada. Necə olubdur ki, Latviyaya gedib? O vaxtı əskərlikdən gələndən sonra təzədən ora getdi. Yəni, ora xoşuna gəldi. Erməni qadını, iş yoldaşı deyir ki, mənim qızım orada işləyir, Latviyada qalır. Qızım dedi, sənə kömək eləyəcəkdir nə lazımsa da. O qızla, o erməni qızla qardaşınızın bir münasibəti var idi. O erməni qıza görə qayıtdı Latviyaya. O qıza görə qayıtmadı. O erməni qadın dedi ki, mənim qızımın yoldaşı orada mayordur. Səni işə düzəldəcəkdir, bəli. O sənə kömək eləyəcək, oxumaq istəyirdi. Bu neçənci il idi? İnansız tarix yadımdan sonra mən uşaq idim. 86 mı? 86. 1986-cı ildə. Erməni qadının təklifi ilə. Erməni qadının təklifi ilə getdi. Gedir Latviyaya. Üstündən neçə illər keçib, əziz tamaşaçılar? Sən axtarıram, böyük bir axtarışa başladı və Məhlugə xanım, xəbərimiz var siz. Solmaz xanım. Gəldiniz, burada elə çıxışlar eləyirsiniz, fikirlər yayınır. Sizcə, Çinarə hardadır? Bunu Allahdan başqa mən istə deyəmərəm. Allah bilər. Amma dövlətin yanındadır, deyirdiniz. Sizcə dövlət onu saxlasa, dövlət onu saxlasa, çıxıb burada efirdə, gəlib axtarar Çinarəni. Dövlət mənə zəng vurdu, dedi, bəli, o sözləri ki, dedim. Dedi, gələ, zaman gələcək. Gözlə məqami, gələr zamanı. Vaxtında sənə deyəcəm, ondan sənə gəlin çıxar, oğlu var, va çıxar.
Dedin da yani ben burada dedim. Beledim dedi görersen. Görersen. Gözle makamı gelir zamanı görersen. Tasdiklenmişsen sen polisin telefonunda. Polisin telefonunda sen tasdiklenmişsen onu. Yok, sormaz hanım. Haklı sual veririk. Dövlət deyir ki, yaxşı tutaq dedim ki, gözle zamanı gelir zamanı. Gözle ne olur? Ben de ona sual veririm ki. Gözle zamanı gelir zamanı. Yaxşı, bu yazıq oğlan necə telefonda belə eləyib ki, sən onu belə eləmə, söz dedim, mən belə olur da, belə olur da. Siz onu bəziyirsiniz, yəni bədiləşdirirsiniz, bəli, təsəvvür edirsiniz, bədiləşdirir. Təsəvvür elədim, bəli, yaxşı, sözü belə deyirlər. Solmaz xanım, Çinarənin son gününü mənə təsvir eləyə bilərsiniz evinizdə? Son gün o dava elədiniz, ha? Dava olmayıb evimizdə. Mən necə yalan danışım ki? Dava olunmayıb. Bəs Ayten yalan deyir ki, onun üzü, burnu, heç vaxt gözü, o heç vaxt Aytenin qaynanası yalan burnu danışır. Burnu qanlı ola, burnu açılır, burnu açılır. Mənə elə gəlir ki, mənə elə gəlir ki, Xoşqadam xanım, bunu kimlərdirsə, bunu kimsə yoldan çıxartdı. Onu planlaşdırmış şəkildə bunu apardılar. Bu plandır. Bir dəqiqə solmasın. Bu plandır. Axı biraz əvvəl siz dediniz ki, mənim gəlinim yaxşı idi. Mənim gəlinim Nicata yalvardı ki, məni tək buraxma. Əlbəttə ki. İndi necə oldu ki, o yalvaran qızı kimsə yoldan çıxarıb apardı? Ona görə ki, ona demişdi. Dövlət demişdi. Demişdi, kim demişdi? Demişdi ona, Nicatın arvadı var. Nicatın iki uşağı var, Nicat arvadan əlaqa qurub, Nicat arvadının yanına dönəcək. Bəs belə-belə, belə-belə... Xeyr, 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 qulaq asın. Bilirsiniz niyə? Mənə deyəndə, Çəliqə xanım, sözümü deyim də. Sizi inanmayacaq heç kim, ona görə ki... Yox, ondan danışmıram. O sənin evində 4 il gəlin olub. Şəfiqə xanım. Onun uşağının 4 yaşı var. Bəli. Yoxsa o neçə illər onun qulağına desə də ki, o arvadın gətirəcək, arvadı ilə barışacaq. Elə olmuş olsaydı, 4 il sənin evində arvad olmazdı. Şəfiqə xanım, o evdən gedəndə, bunun dediklərinə telefonda indi də deyir mənə. Göz sənin başmanı oynatıram. Göz sənin başmanı. Bildin, bildin, ancaq bunu bilir. Mən neynəmişəm mənim başımı oynatırsan? Pis eləmişəm, sən qız vərə vermişəm, bu qızlara sonra verirəm. Pizlədim, bacılarımla qoşu ilədim. Bir daha suala geri qayıdıram. Sonuncu dəfə Çinarə sizin evdən necə getdi Aytənin evinə? Onu getməyi mən görməmişəm, Xoşqadam xanım. Bu, siz axı mənə müsahibə verdiniz, dediniz, mən gilas yığırdım. Xeyr, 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 mən öz getməyimlə danışıram. Yıxıldım. Dedim, telefonu gətirəm. Xeyr, Xoşqadam xanım, mən onu getməyi görməmişəm. Mən şalvar gemişdim, şalvarın paçası. İlişdi nərdivanın başına, üzr istəyirəm, ayağımı atanda keçdi ayağıma, nərdivanın. Nərdivanın ayağı demək olar. Mən oradan yıxılmışam, mənim öz əlim, üzr istəyirəm, əlimin üstə düşmüşsəm. Aydındır, yaxşı, siz onu görmədiniz. Bəli. Sonra, deməli, Aytənin evindən Nicat qızı geri qaytardı, Çinarəni. Nicat onun nə dalın zəqin, Nicat saat 1-də gəlib, Nicat 1-də gəlib, bax, xoş qədər xanım. 1-də gəlib, Nicat özü etiraf elədi ki, axı mən zəng elədi. Elə şey olmuyor. Aytən zəng vurub ona. Aytən zəng vurub. Bəli, o da deyib ki, necə getmirsən sən ona, elə də geri qayıd. Aytən ona zəng vurub ki, Çinaranı bəs üzü, üzü zadı, qanlı deyib, bəs belə gəlib. Deyir ki, bəs qaynanası ona söz deyib, evdə söz sübat o bəs beləncənə. Əgər belə bir ciddi bir şey olsaydı, dəfələrlə olmuşsa, Nicat evə qayıdardı. Gələrdi, bunu açıqlayardı. Heç bir açıqlama olmuyor. Mənim yoldaşım evdə. Heç bir açıqlama olmuyor. Solmaz xanım. Xoşqadam xanım, qoz sözümü deyim də, cümləni bütövləyəm. Tamam. Mən ağacdan yıxıldım. Bəli, uşaq vişnəni elə əzmişdi, nə gündə? Uşağın üstü başı hamısı vişnənin qanı idi. Deyirsiniz ki, uşağın üstü qan içində. Ay, başı qadınım, nə qan içində? Uşaq üstü başı hamısı vişnə içində olur. Yaxşı, uşaq vişnə idi. Bəs qızın üzü gözü niyə vişnə idi? Qulaq asın. Qız üzü nə gözünə vişnənin sularını mı çəkirdi? Mən yıxıldım oradan, dedim, bunu da dedim. Dedim, qıza, mən bir şeydən sana, mən yıxıldım, öldüm, sən gəlin, mənə yapışmı zaman, qolumu da qaldırmırsan. Durdum ayağa, dedim, vedirələ, durdum ayağa. Tərbücür, durdum. Gördüm, yox, hər halım yox, durdum. Bəs demirsən, telefon gətir axı mənə. Qulaq asın, Şəfqə xanım. Dedim, o vedrələri, dedim, vedrələri gətirdi, vedrələri gətirdi qapıya. Dedim, mənim telefonum da gəldi, vedrələri gətirdi qapıya. Dedim, mənim telefonum da ağacın dibindədir, qoymuşam. Mənim telefonum da gətir. Ondan sonra girdim, əl üzümü yürdüm. Bir az su içim. Solmaz xanım, təkrar edirəm. Şəfiqə xanım, üzüb üzünə deyib. Şəfiqə xanım, telefon yaddan çıxdı. Solmaz xanım, onun üz gözün niyə vişnə suyu oldu Çinarənin? Onu soruşun. Ola bilər, hər nə ola bilər.
Xoşqadam xanım, onu mən görməmişəm. Bəlkə maska vururmuş üzünə ki, yaxşı olsun. Yaxşı. Götürədim onu şəklini çəkədim. Müəllim, bəlkə yalan deyirəm. Götürədim onu videoya, biraz videoya aladım. Dikəlməsin deyirdi də. Şəkil çəksin, sən göstərsin. Dəfələrlə deyilib, dəfələrlə elə olub, nə bilim, nə olub. Xeyr. Solmaz xanım, bir dəqiqə, yaxşı. Şikayətə gedirdi. Üzün işinə suyu olub, razıyam sizlə. Boğazında əl izləri olubdu. Onu da öz eləyibdi, Çinarə. Xanım, fakt var əlinizdə. Mən də görmək istərdim, xoş qadam xanım. Fakt, Aytən, Aytənin qaynanası. Yaxşı. Bəs onun əlində fakt var ki, gedəndə qız bunların evinə gömgöy idi bədəni, onu da faktım versin. Qonşularını da, geçsin onun qonşularından soruşsun, nə ula təcavüzlər var. Sən hamını yığdın, hamını günahkar elədin burada. Ay, xoş qədəm xanım. Hamın işi yoxdur. Solmazsan, uşağı niyə gətirmədiniz? Bax, dünən sizə o qədər yalvardım ki, gətir. Mən buradayım, mən nətər gedim. Siz eləyə biləsiniz, gedəsiniz siz qədər. Mən sizə dedim ki, mən təşkil eləyirəm, lənkarandan gətirəcəm. Demədiniz, desədiniz, burada 30 lirə maşına göndərək. Solmaz xanım, daha mənim sözüm yoxdur. Arxada Samirə xanım da oradaydı. Hətta Samirə belə dedi ki, mən təşkil edirəm. Siz dediniz, Samirə xanım təşkil eləyər. Bəli. Eləyədi, Samirə xanım təşkil eləsəydi, ya siz? Siz dediniz ki, mənə soruşsaydınız ki, gel, maşin verəm, uşağı götür, gəl, gedərdim. Solmaz xanım, niyə icazə vermirsiniz ki, mən Nicatla tək bə tək, bax, bu Nicat... Danış da, harada istəsən danış. İstəyirəm, gətirəsən, bura gətirmirsən. Harada istəsən danış. İndi göndər də bura Nicatı. Müraciətlə Nicat özü gəlsin. Nicat, mən sənə müraciət edirəm. Nicat, mən sənə müraciət edirəm, icazəni də aldım. Gəlsin də, Nicat gəlsin. Çünki dövlətin də Nicata deyəcəkləri var. Uzağımı alım gətirim, Nicat uşaq deyir ki, gəlsin. Dövlətin də Nicata deyəcəkləri var. Dövlət başdan ayağa yalandır. Yalan, yalan. Mən sizə xoşqada qalım, dedəm, get araşdır. Mənim də araşdırdım. Mən araşdırıram, araşdırıram, siz narahat olmayın. Sizin mənə o danışdığınız şok açıqlamalar ki, bəli, araşdırıları araşdır. Onları mən açıqlayıram və Çinarənin atası da şok faktlar açıqlayıbdı. Solmaz xanım. Eləsin də deyirəm də. Eləsin. Solmaz xanım. Onu eləsin, xoşqadam xanım. 3 ay, yanvar ayında Aytən nə vəziyyətdə qapıma gəldi. Mən onu evimdə saxlamadım. Atasının sujeti izləyəcək. Amma gəlin sponsorlar haqqında məlumatları deyin. Baş sponsorumuz Medeira Hospitalıdır. 24 saat uroloji, androloji təcili yardım xidmətinizdədir. Sizi narahat edən, ani olaraq ortaya çıxan bütün uroloji problemlərlə bağlı müraciət edə bilərsiniz Medeira Hospitalına. O cümlədən bizim hal-hazırda studiyamızda olan qulaq, burun, boğaz və baş boyun cərrahı uzman doktor Tural Hacı Mirzəyev tərəfindən böyüklərdə və uşaqlarda cəmi 3-5 dəqiqə ərzində bütün qulaq, burun, boğaz əməliyyatları və poliplərin piezo və Diego üsulu ilə aradan qaldırılması çapıqsız, qansız, ağrısız həyata keçirilir. Artıq çəkidən əziyyət çəkənlər Medeira Hospitalında bariatrik şöbə fəaliyyət göstərir ki, o bariatrik şöbənin rəhbəri də Fransada bu işin təhsilini almış bir nömrəli ölkənin bariatrik cərrahı doktor Anar Namazovdur. 3000-ə yaxın insan məhz onun sayəsində mədə kiçirtmə yolu ilə əvvəlki çəkisinə nail olubdur. Buyurub müraciət edə bilər. Tural, mənim nömrənizi istəyirəm mən. Deyim ki, çünki qulaq, burun, boğaz başla bağlı çox insan mənə zəng eləyir. Nömrənizi deyin. 055-664-7755 055-664-7755 nömrəli telefona da zəng eləyə bilərsiniz Tural müəllimə. Digər bir sponsorumuz mənim xilaskarımdır bu, İsmail müəllim. Sarı kökün nə qədər insan orqanizması üçün əhəmiyyətli olduğunu hər bir tamaşaçı bilməlidir. Yox, siz onlardan almayın. Niyə? Bu artıq, bu sarı kök, bunun içərisində həm də başqa tərkibində başqa bir şey var, amma gücləndirilmiş bir formasıdır. Tərkibində 750 mg 100% təbii sarı kök ekstraktı olan Dulce Gold qanda xolesterini aşağı salır. Ürək damar xəstəliklərinin qarşısını alır. Oynaqdakı artriti aradan qaldırır. Qanın şəkər balansını normaya salır. İmmuniteti gücləndirir və ən əsası, xərçəng xəstəliyinə qarşı ən effektiv vasitə Dulce Gold-dur. Qeyd edeyim ki, istər xəstələr, istər sağlam insanlar, hər kəs bu tam təbii, tərkibli Dolce Gold-dan alsınlar. Mən onu xilaskarım adlandırıram, çünki həkimlər mənə müalicə yazanda çox təsadüf nəticəsində bir müddət öncə Dolce Gold mənim bir dostum tərəfindən mənə verildi. Və mən bugün şükürlər edirəm Allahıma ki, rastlaşdım. Heç bir təmənnasız da Dolce Gold-u reklam edirəm. 012-929. Biraz oldu digər bir sponsorumuz bütün Respublikamızın
olsun, apteklərində var, uşaqlarda, böyüklərdə qurd xəstəliyi varsa nə alacaqsınız? Tam təbii tərkibli verazol alacaqsınız. Tabletlər böyüklər üçün, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz Bəxtiyar Hüseynovun rəhbərliyi etdiyi androloji mərkəzdir. 70% sonsuzluğun səbəbkarı kişilərdir. Əgər evdə, ailədə sonsuzluq varsa, mütləq androloqun yanına getməlisiniz və təbii ki də Bəxtiyar Hüseynovu seçəcəksiniz. Həm uroloji, həm androloji probleminizlə bağlı ölkənin bir nömrəli androloqu Bəxtiyar Hüseynova müraciət etmək üçün 055-694-4050 nömrəsinə zəng edin. Digər bir sponsorumuz Merinos Mebeldir. 1+1 kampaniyası gedir. Bir yataq dəstə alana bir qonaq dəstə hədiyə edilir. Darinka adı digər bir sponsorumuz. Dadlı, ləzzətli Darinka. Plitka şokoladları, vafliləri, konfetləri bütün marketlərdə var. Alın. Butam çaylardır. Digər bir sponsorumuz 27 növü var. Azərbaycanın öz məhsuludur. Marketlərdə var. Ala bilərsiniz. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Ölkənin bir nömrəli psixoloqlarının, mütəxəssislərinin işlədiyi bir mərkəzdə kəkələmə, nitqdə problem, yaddaşda problem, autizm, bax bu kimi xəstəliklər varsa uşaqlarınızda Narın Uşaq Psixologiya Mərkəzinə müraciət edin. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bugünə qədər yüzlərlə ana məhz Aytən Səfərovanın Sonsuzluq Mərkəzində ana olmaq sevincini yaşayıbdı. Ona görə də Aytən sonsuzluqdan əziyyət çəkən xanımlarımız Aytən xanıma müraciət edə bilər. O cümlədən ginekoloji problemləri olanlar da 050-455-82-82 nömrələridir. Digər bir partnyorumuz Ulduz 33-33-D gəlsindir. Taksi, yük taksisi, ayıq sürücüsü, kuryer xidmətləri var. Amma sizə təcili taksi lazımsa, komfortlu taksi lazımsa, sərfəri taksi lazımsa, Ulduz 33-33-D gəlsinə zəng edəcəksiniz. Təşəkkür edirəm bugünkü X-Lady-ə, bugünkü geyimimə görə X-Lady qadın geyimləri tükanına təşəkkür edirəm Neftçilərdə metrosunun yaxınlığında yerləşirəz xanımlarımız. Və təbii ki, bu gözəl ayaqqabımıza Akşin, mənim ayaqqabılarımı Akşin, yoxsa Elçin, çox gözəl görsə Diva qadın ayaqqabıları tükanına təşəkkür edirəm. O da Neftçilərdə və Əhmətlidə yerləşir Divanın tükanları. Çox gözəl ayaqqabılar var, keyfiyyətli, rahat. Mən ilk dəfədir ki, belə ayaqqabılar geyinirəm. Çox narahat oluram belə ayaqqabılarda. Amma Divanın ayaqqabıları fərqlidir və mənim adımdan ora gedənlərə xüsusi endirimlər var və təbii ki, çanta da hədiyyə ediləcək alanlar üçün Riva Otelə təşəkkür edirəm. Bu öz yerində Solmaz xanım. Gəldiniz, bir çox faktları açıqladınız və bəzilərini də açıqlamaq istəmirsiniz. Deyirsiniz ki, polisi açıqlamışam. Xoş qədəm, sənə açıqlamıram. Niyə siz burada olmaq istəmirsiniz? Məsələn, Arzunun birinci həyat yoldaşını dəvət etdiniz bura ki, niyə çıxmırsan? Siz niyə gəlib, sonra yox olub? Dünən belə mən yalvarıb sizi saxladım, düzdür mü? Bəli. Niyə qaçırsınız efirdən? Gəlib, mən qaçmıram. Mənim evim yola getmir. Mənim evim var, işim var, gücüm var. Amma gəlinin itib Solmaz xanım. Nə eləməliyəm? Gəlinin itib nə eləməliyəm? Solmaz xanım, milyonların qarşısında sizin qarşınızda diz çökürəm mən. Bax, bax, görürsünüz, otururam. Qarşınızda diz çökürəm. Çinarə hardadır? Mən sizin qarşınızda diz çökürəm ki, deyin Çinarə hardadır. Mən sizdən yalvarıram. Solmaz xanım. Artıq dərəcədə Çinarəni tapın. Çıxadım meydana, körpəsini veririm ona təhvil. Solmaz xanım, axırıncı gün Çinarə evindən gedibsə, onunla bağlı mənə bir detal ver ki, mən onunla bağlı gedim. Mən onun nə detalını verim sizə? Qaynanasının evinə, bacısının evinə zəng vurə mənə boynu almır ki, Çinarə buradadır. Solmaz xanım, mən Çinarənin yenə də sizin nəsə bildiyinizə əminəm. Çinarə heç yerə getməzdi. Çinarəni çağırıb anası, Çinarəni aparıb anası. Düz də deyibsə, əgər Çinara mən pul almağa gedirəm, anam məni şəhərdə gözü Lənkəranda. Yalan da deyirsə, anası biləcək.